Eşad Bey, Azərbaycan və Ermənistan arasında danışıqlar prosesinin, yəni ya xarici işlər nazirləri səviyyəsində və ya liderlər səviyyəsində hansı halda bərpa olunacağını düşünürsünüz? Əslində dünənki sərhəd komissiyalarının görüşü, bəli, delimitasiya komissiyalarının görüşü göstərdi ki, Ermənistan prosesi uzatmaqda daha çox maraqlıdır. Nəinki tez, tələsik bu prosesin normal sonluqla başa çatmasında. Xatırlayırsınızsa, erməni rəsmlər ifadə edirlər ki, xəritələr təqdim olunacaq Azərbaycana. Amma o görüşdən sonra ifadə olunur ki, biz hər hansı bir xəritə təqdim etmədik və bu barədə sanki heç bir anlaşma olmamışdı, yaxud da yəni təklif olmamışdı. Bu da onu göstərir ki, ermənilər, erməni rəsmlər hansısa bir bazarlaşmağa meyilli idilər, hansısa bir qondarma xəritələr, necə bundan əvvəl xəritələr təqdim eləmişdilər, amma 25% cəmi onun özünü doğrultmuşdu və bizim Azərbaycanın vətəndaşı olan 350-yə yaxın şəxs həmin o ermənilərin bastırdığı minaların qurbanı oldular. Xəsarət aldılar, həlak oldular, şəhid oldular. Yəni bu komissiyaların hətta görüşü belə, özdə vaxtaşırı, yəni onun tez tələsi də keçirmək olar. Yəni ayda bir neçə dəfə də toplaşmaq olar. Elementar məsələlər, sərhəd yanı bölgədir, uzağa getmirsən, hansısa bir Qranadada necə olar ki, görüşə tez tələsik özünü yetirən Ermənistan rəhbərliyi sərhəddə görüşməyə o qədər də maraqlı deyil. Bu həm də Ermənistanın hansısa bir çevrələrin sifarişi ilə hərəkət etdiyini və ciddi addımları atmağa maraqlı olmadığını, əgər addımlar atılacaqsa, sülh sazişi ilə bağlı konkret bir çərçivə sənədi imzalanacaqsa, onu da yalnız Makron kimi himayədarlarının yanında icra etmək istəyinin nümayişidir. İki tərəfli görüşdən qeyd olunduğu kimi Ermənistan rəhbərliyi hər zaman qorxur. Sanki çəkinir ki, birdən hansısa bir yanlışa yol verər, hansısa bir mövqe itkinliyinə, mövqe əldən gedər. Hansısa danışıqlarda, o halda başının üstündə dayanan o himayədarlar da günün birində cəzalandıra bilərlər Paşinyanı. Necə ki, artıq Paşinyana bir ehtiyat figur olaraq bir varis də tapıblar. Post-Paşinyan dövrü üçün bir hazırlıq gedir.